Ölüm hər birimizin həyatında qaçılmaz bir hadisədir. Bu hadisəyə verdiyimiz məna, göstərdiyimiz reaksiyalar həm ortaq, həm də müxtəlif ola bilər. Bizlər fərqində olmadıqlarını düşünsək də, uşaqlar təxminən 3 yaşından etibarən bölümü tanıyar və bu haqqında suallar soruşmağa başlayırlar. Bu dövrlərdə adətən televizorda bir ölüm xəbəri eşitmiş, ən azı bir heyvanın ölümünə şahid olmuş, oyunlarında ölümlə bağlı səhnələr qurmuş olurlar. Uşaqlara ölümü başa salarkən yuxuya getdi, dünyadan köçdü, bizdən ayrıldı, səyahətə getdi kimi məcazi mənalı sözlərdən uzaq durulmalıdır. Çünki onlar xəyalı və həqiqəti bir-birindən ayırmaqda çətinlik çəkə bilərlər. Məsələn, yuxuya getdi dediyimiz zaman o, o şəxsin bir gün yuxudan oyanacağına inanar və daim onu gözləyə bilər. Daha sonrakı zamanlarda yatmaqdan qorxar, qabuslar görər. Gecələri sıx-sıx oyanıb valideynlərinin yaşayıb-yaşamadığını kontrol edə bilər. İlk başda uşaqlara ölüm haqqında danışmaqda heç bir problem olmadığı mesajı verilməlidir. Daha sonra sual verdiklərində tam olaraq nəyi öyrənməyə çalışdıqlarından əmin olub inkişaf dövrlərinə uyğun az və dəqiq məlumatlar verilməlidir. Qurmuş bitkilər, ölmüş heyvanlar kimi təbiətdən nümunələr gətirərək Hər bir canlının bir gün həyatının sona çatacağı uyğun bir üsulla izah edilməlidir. Hərninə qədər doğru bir yanaşma göstərsək də, uşaqlar yaxınlarını, xüsusilə valideynlərini itirdiklərində böyüklər kimi bir yas dövrü yaşayarlar və bu dözülməsi çətindir zaman dilimidir. Bu dövrlərdə uşaqlarda altını islatma, kəkələmə, dırnaq yemə, aqressiya kimi davranış pozuntuları, eyni zamanda yuxusuzluq Çabucuqlar görmə, özünə qapama kimi hallar da müşahidə olunur. Bu tip dəziyyətlərdə mütəxəssis dəstəyi vacibdir. Yaxınlarının da uşaqların emosiyalarını yaşamasına, paylaşmasına dəstək olması bu dövrü daha rahat keçirmələrinə müsbət təsir göstərəcək.